Məhkəmə qərarını kifayət qədər yüksək qiymətləndiririk, çünki bizim verdiyimiz apellyasiya şikayətlərində istədiklərimizin bir hissəsi təmin olunubdur. Yəni, iki maddə ilə bəraət verilibdir Xədicə İsmayıla və 179-308 ikinci maddələrlə bəraət verilib, digər maddələrlə şərti cəza tətbiq olunubdur. Yəni, biz hesab edirik ki, qismən də olsa yerli məhkəmələrdə biz ədaləti ala bilmişik. Yəni, inşallah qalanın da Avropa məhkəməsində. Gözləyirik, Xədicə İsmayıl yəqin birazdan azad olunar, artıq evdə olar.